Dünyanın ən uğurlu beyin mərkəzlərindən olan İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin yaradılmasından 5 il ötür. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı rəhbərli etdiyi beyin mərkəzinin son 5 ildə gördüyü işler haqqında məlumat verib və bildirib ki, Azərbaycanda həyata keçirilən sosial-iqtisadi və siyasi islahatlar ölkə rəhbərinin siyasi iradəsini əks etdirir. Onun sözlərinə görə bu 5 il ərzində strateji yol xəritələrindən kənarda 50-yə qədər dövlət sənədlərinin proqramlarının, tədbirlər planlarının, fəaliyyət zamanlarının hazırlanmasında mərkəz çox yaxından iştirak edib. Bu dövrdə bizim kifayət qədər güclü komandamız formalaşdı. Həm dünyanın aparıcı universitetlərinin, həm yerli universitetlərimizin məzunları, iqtisad elmlər doktorları, İqtisad üzrə fəlsəfə doktorları, doktorantlar deməli bizim mərkəzimizdə cəmləşdi və digər tərəfdən isə mərkəz həm də iqtisadi təhlil alətlərini, rəqəmsal həlləri inkişaf etdirə bildi. Xüsusən də ki, Dünya Bankı, Beynəlxalq Valyuta Fondu, Asiya İnkişaf Bankı, SECO və digər təşkilatların dəstəyi ilə ekonometrik laboratoriyamızda, hansına ki biz EconLab deyirik, ona qədər müxtəlif ekonometrik modellər, o cümlədən xərclər buraxılış modeli, Orani modeli, xətti proqramlaşdırma və digər bu kimi modellər inkişaf etdirildi. Yəni bizim həm peşəkar komandamız və həm də ki əlimizdə olan inkişaf etmiş və dünya səviyyəsində standartlarında olan ekonometrik modellər bilavasitə ölkədə islahat gündəliyinin formalaşmasına daha yaxından töhfə verməyimiz üçün daha geniş imkanlar yaratdı. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi Beynəlxalq Biznes və Reytinglər üzrə komissiyanın 19 işçi qrupunun müzakirələr apardığı bir platforma rolunu oynayır. Komissiyada müxtəlif tərəfləri təmsil edən 300-dən çox nümayəndə iştirak edir.